Salam, hər vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün sizi Masazır qəsəbəsində şok marketin arxasında 525 marşrut xəttinə cəmi 500 metrli məsafədə evin yaxınlığından keçən marşrutu isə 569 535 Avtobaqzala və Xırdalan Novxanı marşrutuna yaxın bir ərazidə Gördüyünüz 3 otaqlı evin təqdimatını edirəm. Yerləşmə yerinə görə ucuz təklif olunur dəyərlisi izləyicilərimiz. Hal-hazırda evin dəhlizsəsindən çəkilişə başlamışıq. Son dəqiqə, sonda videonun sonunda həyətyanı sahəsini göstərəcək. Həyətyanı sahəsi çox genişdir. Otaqlara bölgə dəhliz vasitəsindəndir. Döşəməsinə taxta pol vurulub, tam hazır şəkildə laklanılıb və alıcını gözləyir. E, Koridor istəsində də kombi xətti, bütün otaqlarda kombi xətləri çəkilib, hazır şəkildədir. Və keçək evin ilk öncə qonaq otağının təqdimatına. Bura hal-hazırda qonaq otağıdır. Qonaq otağı da ki, normal ölçülərdə, dəyərliz izləcilərimiz. Qiymət olaraq 43.000 manata təklif olunur. Ev sahibi deyir ki, təbii ki, real müştərilərə qiymətdə endirim də olacaq. Pəncərəsi öz həyət yanı sahəsinə baxır. Və bura isə yataq otaqlarından biri. Pəncərlər qarşı açıqdır, işıqlı pəncərəsi var. Pəncərlər də xatırladım ki, dəmir barmaqlıqlardan mühafizə olunub. Bura növbəti yataq otağı. Bu da uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. Digər otağa nisbətən biraz kiçik otaqdır. Bura isə evin sanuzel və sanitar qovşağı birlikdə. Onu da xatırladım ki, öncədən düşünülüb ev üçün ehtiyat su çəni E hamamın üst hissəsində yerləşdirilib, gördüyünüz kimi kanatlarda burada qoyulub. Həç etsək evin sonunda mətbəx hissəsi, iç təqdimatında sonunda mətbəx hissəsi. Belə bir kiçik funksional mətbəxi var. Mətbəxində kommunal xətləri tam hazır şəkildədir, gördüyünüz kimi. Səliqəli işlənib, ümumiyyətlə təmir səliqəli olub, ustalar da səliqəli olub, materiallarda bahalı materiallardan istifadə olunub. Əhəyyət yanı sahəsi, dəyərliz dəyərlərim. Baxın. Hətta daxil olan avtomobil qabının üst hissəsində gördünüz kimi çardaq da yığılıb və həyətinə 3 maşın rahat şəkildə daxil ola bilər. Oturub durmağsında kifayət qədər ərazisi qalır. Bütün kommunallar mövcuddur, mərkəzi kanalizasiya sistemidir. Dəyərliz izləcilərimiz, bu evin qiyməti təkrarlıqla deyirəm 43.000 manata təklif olunur. Yal müştərilərə qiymətdə yenə də endirim olunacaq. Sənəddəki ehtiyat fondudur. Dəyərliz izləcilərimiz. Ehtiyat 80 sənəd notarial qayda alıq-satqı olunur. İzlədiyiniz üçün təşəkkür edirik. Kanalı abunə olmağı, videonu bəyənməyi unutmayın ki, sizin dəstəyiniz bizim üçün çox əhəmiyyətlidir. Əgər sizin də satışda, satışda eviniz, mülkünüz varsa, müraciət edə bilərsiniz. Çəkiliş pulsuzdur.